Hürmetli prezidentimiz Cənab-ı İmam Əliyev deyir ki, şəhid ailəsidir, müharibə iştirakçılardır, qazilərdir, onların vəziyyətində maraqlanın, onları incitməyin. Amma görürüm ki, onun sözünə əməl eləyən yoxdur. Kanalımıza 2-ci Qarabağ qazisi Elməddin Xudadov müraciət edərək deyir ki, o 2014-cü ildən sosial yardımla bağlı müraciət etsə də indiyə kimi yardım edilmir. Şikayətçinin sözlərinə görə 1997-ci ildə onlara torpaq verilib və ona bu torpaq sahəsini adlarına keçirdikdən sonra müraciət etməsi gərəkdiyi bildirilib. Lakin bugünə qədər məsələ öz həllini tapmayıb. Daha ətraflı qazimizin öz dilindən eşidək. Bu da mənim şəraitim, bu şəraitdə yaşayacağım. Biz sağ olalım bu. Sabitten kalmaz, sağ ol. Deməli, mən Sosial Nazirliyinə də müraciət etmişəm, sosialına bağlı. Cavab gəlir ki, sən nə bilim, əmlak torpaq verilindən 97-ci ildə sən gələk öz adına keçirdəsən ki, yoldaşın da səndə. Bu sosiali elə qəlizləşdirilmirlər ki, bu Sosial Nazirliyə ayıb baxırsa, ay Sosial Nazirliyi, oturmuz kompüterin qabağında, araşdırın, baxın. Mən niyə sosial almamalıyam? Niyə balalarım sosial almamalıdır? Uşaq balı yox, başqa bir yerdə alacağım yox. 236 manatla, 4 baş aylar yaşaya bilərmi? Onun paltarı, onun məktəbi, onun yeməyi çatıra bilər? Xeyr. Bu sosial nazirliyindən xahiş edirəm. Araşdırsın. Baxın, 2014-cü ildən müraciət edirəm bütün yerlərə, icra hakimdən tutmuş, ta sosial nazirinə. Hörmətli prezidentə, nə bilim, Mehriman xanımına göndərmişəm, cavab gəlib gözləyim. Haçan öldürüz, gəlib kömək eləyəcəm. Heç bir köməkliyi yoxdur. Mənə niyə sosial düşmür? Xeyr ola ki, mənim kimi kasıb təbəqə olan insanlar sosial almamalıdır. O qədər qalizləşdirilir, o qədər sənət mənə edəcək, mənə yığa bilmərəm. Mümkündür necə yığılmamı? Haradan gətirib yığılmamı? Müraciət edirəm, vəziyyətimlə əlaqədar, evlə əlaqədar heç bir cavab ala bilməmişəm. Elə sən gedirdi, falan şey belə olub, xəritələşmə gedirdi, düzələr. Bu 2014-cü ildən bu xəritələşmə qutarmadı. Ona görə ki, mən kasıb adamım, pulum yoxdur. Mən pulum olsaydı, gedib 5.000, 6.000 verərdim, mənə turba verərdilər. İcra kimi məni qəbul etmir. Niyə qəbul etmir? Ay, icra başçısı. Hörməti icra başçısı. Niyə qəbul etmirsən? Bu icra kimi mən qəbulünə düşə bilmədim. Öz ofisində oturub, kufi qabağında oturub, mənim kimi aşağı təbəqədə olan kasıbları qəbul etmir. Ona görə onun üçün sərf eləmir. 4 baş ailə, 236 manatda siz yaşaya bilərsiniz. İndi qabarcaçı gəlir, təzə il gəlir, ya bayram gəlir, uşaqların parkına gedmək istəyir, təzə paltar istəyir. Mən haradan gətirim, geyindirim onları, haradan gətirim. Nə eləyim, gəlim uğurluq eləyim, gəlim dilənçilik eləyim. Yaraşar mənə, gəlim dilənçilik eləyim. Siz qəbul edirsiniz, mən gəlim dilənçilik eləyim. Ya uğurlu verin. Siz araştırın, bakın ki o kompüterde niye ben geri sosyal almamalıyam? Niye xeyr ola ki o kadar qalizləşdirmişsiniz ki mənim için ben alabilirim sosyal. Ben sosyal, hörmətli prezidentimiz sosyal ikinci yol ayrılıb. Mənim kimi aşağı təbəqədə olan kasımlar için, ailələr için. Ama mənim heç nəyim yoxdur. Bəs kimə aiddir bu sosyal? Kimlər üçün bəs şamil olunub? Hansı nazirin balasına, hansı nazirin nəvəsinə, hansılar almalıdır, mən ala bilmirəm. Mən neçə aydır, mən çalışıram, mən onu ala bilmirəm. Elə bir dənə sənəd ortalığa çıxar, elə qalizləşdirirlər ki, mən başa çıxa bilmirəm. Bu sosial nazirliyindən xarş edirəm. Araşdırırsın, kompüter olanın babamın, oturanlardan xarş edirəm. Baxsınlar, iki balanı görürsünüz, mənə gündəyir. Baxın, mən hansı baltarı geyiniblər. Qabarda şey gəlir, bayram gəlir. Onlar da parka gelmek istiyor.